Ucar'da 8 aylık uşaq hayatını itirib. Hadisə bugün rayonun Yuxarı Şilyan kəndində baş verib. Kənd sakini 2022-ci il təvəllüdlü Yusif Kamiloğlu Allahverdiyev halı pisləşdiyindən yaxınları tərəfindən Ucar Mərkəzi Rayon Xəstəxanasına aparılarkən yolda ölüb. Ölümün dəqiq səbəbi hələ ki məlum deyil. Məlumata görə Ramazan bayramı ərəfələrində Yusifdə qızdırma, qusma kimi əlamətlər müşahidə olunub. Müalicə olunduqdan sonra səhhətində bir qədər yüngülləşmə olsa da bugün vəziyyəti daha da kəskinləşib. Xəstəxanaya aparılarkən yolda həyatını itirib. Qeyd edək ki, ailənin evləndikdən sonra uzun müddət övladları olmayıb. Ötən il əkiz övlad sahibi olan ailənin 2-3 aydan sonra uşaqlarından biri ölüb. Yusif ailənin tək övladı olub.